Hasidin. Muhabbet. Selam meleğim. Aleyküm. Eşk olsun kuballara. Alberto de Cuba, İmperator Yunus'u. Mən kimsə baxıb görsə, onu ağzına mən soğum. Ancaq bu şehrin adı Məhəbbət Xəzəl deyil. Məhəbbət Xəzəl deyil üzərində gezəsən. Məhəbbət torpaq deyil, bastalıyıb əzəsən. Daha bizə, ha. Məhəbbət üzük deyil, takasın, çıxartasın, barmağı olmadı, başqasını alasan, saçları uzatıb sikimə başına atasın. Məhəbbət bir şeydir ki, sevdiğini alırsan. Həmin gün toy gecəsi ona pazı salırsan, 9 ay 9 günə neçə bala alırsan, 1-2 il yaşayıb sonra da boşayırsan. Sonra yeni məhəbbət eşqi ilə yanırsan, yanırsan, alışırsan, hələ heç mə qanmırsan, özün öz ürəyində elə bir ki karolsan, deyil gələ. Karol olsun bilərsən, kisir deyərsən, lazım olsa döyülüb sildə qapaz deyərsən. Vay o gün özün özümə Karoleva deyəsən. Həm bu içini sikdiyin bizə yaman söküyüb. Məhəbbətlə sevirsən, gah onu gah da bunu. Axırda ayrılırsan, almışsan sən suroku. Surokumu alırsan, xəyallara dalırsan. Görən nədir məhəbbət? Deyərək ağlayırsan. Ha, salam mələkim. Əlbəttə ki, məhəbbət heç vaxt öz... Məhəbbətli olubsa eləcə də qalacaq. Gah səni başa salıb, gah da yaman vuracaq. Vurularaq yuxudan, faiq dayanacaq. O vaxt bunu deyəcək, məhəbbət yoxdur daha. Heç bir vaxt olmamışdır, heç zaman olmamışdır.